Mən Kurikulum Hazırlıq Mərkəzinin rəhbəri və Kurikulum təlimçisi Aytəkin Rəsulova imtahan nəticələri haqqında sizə məlumat vermək istəyirəm ki, artıq imtahanın vaxtı açıqlanıbdır. Bizim 18 iyun günü anlıq məzuniyyətindən qayıdan, üstü tamam olan riyaziyyatçılar, ingilis dili müəllimləri, Azərbaycan dili ədəbiyyat müəllimləri və rus dili ədəbiyyat müəllimləri imtahan verəcək. 19 iyun günü isə coğrafiyaçılar, yəni ilk bu ilin yeni fənlərindən olan coğrafiyaçılar və ibtidai sinif müəllimləri, hansı ki, yeni anlıq məzuniyyətindən qayıdanlar imtahan verəcəkdir. 20 iyun təkrar sertifikatlaşdırmada riyaziyyat, xarici dil, rus dili və ədəbiyyatı, keçən il Azərbaycan dili və ibtidai sinifdən kəsilən müəllimlər imtahan verəcəklər, kəsilənlərə aiddir. 24 iyun isə biologiya və kimya müəllimləri, 25 iyun isə fizika və informatika müəllimlərinin imtahanı olacaq. Əziz müəllimlər, hər birinizə uğurlar olsun. Qeyd etdiyim kimi artıq bir ay qalıb, təkrarlamağa başlaya bilərsiniz. Qeyd etdiyim kimi tək oxumayan müəllimlərimiz isə ən azından bu bir ay ərzində taksonomiya, inteqrasiya, qiymətləndirmə, iş üsulları, bir də nəzəriyyələrdən bullying bölməsini, müəllim-şagird münasibətlərini, effektiv müəllim-şagird münasibətlərini mütləq müəllimlər oxusunlar. Hər birinizə uğurlar arzulayıram.